Təbii fəlakət zamanı İsmayıllıda və kəndlərdə sosial obyektlərin dam örtüyü qopub, meyvə ağacları aşıb, meyvə tərəvəz tələf olub. Rayonda elektrik naqilləri qırılıb, əhaliyə elektrik enerjisinin verilişində fasilələr yaranıb. Ümumilikdə rayonun 60 kəndində elektrik enerjisinin verilişi dayanıb. Küləyin təsiri nəticəsində dam örtüyü dağılan evlər və içəridəki əşyalar yağış suyunun altında qalıb. Həmçinin 7 kəndi təbii qazla təmin edən magistral qaz borusunun Axox çayı üzərindən keçən hissəsi selin təsiri nəticəsində qırılıb. Əhalinin qaz təchizatı dayanıb. Teşrak koymuşuz ki, içində su tökülməsin tamam. Ev eşiyidə nə qədər qab, qaşıq, cehiz vardı, hamısı suyun altında qaldı. Gecə saatlarında çobanlar iri və xırdabuynuzlu heyvanları Girdiman çayından keçirərkən, qəflətən gələn güclü sel nəticəsində heyvanların bir qismi tələf olub. 4 çoban, qaz 66 markalı minik maşını və 600-ə yaxın qoyun və inək çayın ortasındakı boş torpaq sahəsində köməksiz vəziyyətə qalıb. Gecə saatlarında İsmayıllı rayon Fövqəladə Hallar Komissiyası və rayon polis şöbəsinin əməkdaşları xilas etmə işləri aparıb. Yağış başladı gecə saatlar axşamdan. Gəldi su keçdiniz bura. Yarımız bu üzdə, yarımız bu üzdə. Maşın qarışıq heyvanlarımız. Ziyan zəfər də bizə. İsmayıllı rayon Fövqəladə Hallar Komissiyasından verilən məlumata görə artıq rayonda selin yaratdığı fəsadlar aradan qaldırılıb. Qaz və işıqla təchizat tam bərpa olunub. Güclü yağışlar Şamaxının Ərçiman kəndində də fəsad törədib. Pirsaat çayının daşması nəticəsində kəndə gedən körpülərdən birini sel yuyaraq yararsız vəziyyətə salıb. Kənd sakinlərinin rayon mərkəzinə gediş-gəlişi çətinləşib. Qalmışıq suyun qırağında nə bu taya keçə bilirik, nə bu taya keçə bilirik. Xəstəmiz olanda apara bilmirik. Çaya su gəlir, bostanlarımızı yuyub aparır. Çayı keçmək istəyən kənd sakininin avtomobilini sel aparıb. Avtomobil tamamilə yararsız vəziyyətə düşüb. Sürücü kənd sakinlərinin köməyi ilə xilas olunub. Sel eləb ki, az olub, maşın gəlib suyun içində sönüb və həmin vaxtda sel gəlib maşını çevirmişdir. Və biz də gəlib Ural şoförindən köməkli dartıb çəkib dayatmışıq qırağa. Maşının da vəziyyəti sıfır nə olub. Dəyən ziyanın miqdarı hesablanır. Gülgəz Mustafayeva, Əfqan Səlimov, Cavanşir Seyfəddinoğlu, İsmayıllı, Şamaxı.